Aprel ayının 28-də As Times As portalının rəhbəri Pərvin Abuşovanın məhkəmə prosesi keçirilib. Jurnalist Səbai rayonunda şəhidin adından sui-istifadə edən sahibkarın qanunsuz əməllərini işıqlandırdığı və bunun üçün də Səbai rayon icra hakimiyyətinin başçısının sifarişi ilə məhkəməyə verildiyini deyir. İddiaçı Arzu Babayeva jurnalistin ona 10 min manat təzminat ödəməsini tələb edir. Növbəti məhkəmə prosesi may ayının 8-də təyin edilib. Qeyd edək ki, hazırda Azərbaycanda 3 müstəqil jurnalist peşə fəaliyyətinə görə məhkəməyə verilib. Şəhid bulağı inşa edilmişdi və ona birləşik olaraq ərazi, yəni restoran ərazisi genişləndirilirdi. Və mən buradan deyirəm, sözümün üstündə dururam, buna görə xanım mənə 10 min manat təzminat açıb, 10 min manat təzminat açıb. İstəyir 100 min də açsa, istəyir 1 milyon də açsa, mən bu sözümü deyirəm və üstündə də dururam. Heç bir kəsin şəhid adından istifadə eləyərək öz mənafiyi uğruna, öz pulunu, malını qaldırmağa, yüksəltməyə, pullanmağa ixtiyarı yoxdur. Bunu mən deyirəm, demişəm və deyəcəm də. Heç bir kəsin müqəddəs şəhid adını bir bulaqla təmsil eləməyə haqqı yoxdur. Heç bir kəsin, vətəndaşın, sənə şəhid lazımdırsa əgər, sən şəhidə canı yanansansa, mən buradan yenə də deyirəm, 10 dənə, 20 dənə şəhid ailəsi verim, hansı ki acınacaqlı durumdadılar. Geçsinlər həmin şəhid ailələrinə yardım eləsinlər. Sizə əgər yardım eləmək lazımdırsa, vətənpərvərsizsə, mən sizə qazi ailələri verərəm, qazilər verərəm ki, hansı ki onlar nə dövlətdən bu dəqiqə müavinət ala bilmirlər, nə heç bir şey eləyə bilmirlər, acından bir çörəyə möhtaçlar, gəlin gedə verim, o şəhid bulağına çəkdiyiniz xərci, əgər öz mənfəətinizi güdmürsünüzsə, onlara yardım edərək bildirə bilərsiniz. İşin sifarişçisi kimdir? İşin sifarişçisi birbaşa Arzu Babayeva mənə dedi ki, bizə bu sifarişi Vüqar Zeynalov verib, Səbai rayon icra hakimi Vüqar Zeynalov verib deyib ki, get, mən arxanda durmuşam. Vüqar Zeynalov adı buradan sualım. Siz bu qədər müddətdir ki, bu çəkiliş olub, artıq 3 aydan yuxarıdır ki, həmin şəhid bulağında tikinti dayandırılıb, elədirmi? Vermisinizmi məhkəməyə? Bax, bu işə görə mən prezidentə müraciət eləyəcəm. Bu işə görə mən hara qədər lazımdır gedəcəm. Görüm, siz o söküntü üçün məhkəməyə müraciət etmişsinizmi bir icra strukturu olaraq? Bugün siz məni məhkəməyə verməmsiniz. Mən bugün media nümayəndəsiyəm, mən bugün prezidentə xalqın səsini çatdıran 4-cü hakimiyyətəm. Siz bugün prezidentin anasını vermişsiniz məhkəməyə, bacısını vermişsiniz məhkəməyə, oğlunu vermişsiniz məhkəməyə, qızını vermişsiniz məhkəməyə. Mən xalqın haqq səsini çatdıracam və şəhid ailələrinin, şəhidlərin nə qədər mənafeyi varsa hamısını burada qoruyacam, onların hörmətini saxlayacam ki, şəhid adı bir bulaqla alçaldılmamalıdır. Şəhid adı bir bulaqla bulağa bərabər deyil. Dedim ona da ki, açıqlama vermək istəyirsinizmi? Dedi ki, sizə biz niyə açıqlama verməliyik? Bizə Vüqar Zeynalov deyib ki, get ver məhkəməyə, durmuşam arxanda. İndi mən buradayam, sona qədər buradayam, durun Vüqar Zeynalov. Haqsızlığın arxasında durun, görüm necə duracaqsınız. Və hətta hakim mənə dönə-dönə qeyd elədi ki, sən qarşı tərəfin evini yıxmısan, sən qarşı tərəfin evinin qarşısında çəkilişlər aparmısan, falan filan, belə yəni mövzular. Mən də təbii ki, öz belə deyim, öhdəçiliyimə düşən materiallar barədə məlumat verdim ona. Siz qarşı tərəfin evini sökmüsünüz? Xeyr, qarşı tərəfin heç bir evini sökmüyüb. Yəqin ki, qarşı tərəfin o şəhid bulağını tikməsi elə onun eviymiş. Yəqin ki, o evinin bütün, belə deyim, xərclərini, yeməyini, içməyini, qeymini hamısını yəqin elə o bulağın üzərində qurubmuş. Elə eyni ilə mənim fikirləşdiyim kimidir bu. Çünki o bulaq vətənpərvərlik üçün tikilməmişdir. Keçən dəvə dediyim kimi də 100 mində, 1 milyonda, 10 milyonda təsminat açsalar mənə, mənə hətta belə deyim, ömürlük həbs də versələr, mən bunu canım ağzımdan çıxana qədər deyəcəm. O bulaq, yenə də deyirəm, mən müraciət eləmişəm, prezident aparatına da, administrasiyaya da müraciət etmişəm bu barədə, aidiyyatlı qurumlar var, qeyri-hökumət təşkilatlar var, hamısına müraciət etmişəm və hamısından tələb eləyirəm ki, həmin əraziyə baxış keçirilsin və geçsinlər, görsünlər ki, o bulaq orada vətənpərvərlik niyyəti ilə tikilib, yoxsa həmin ərazini genişləndirib, oraya insanların cəlb olunması niyyəti ilə tikilib. Əgər yenə də deyirəm, o bulağın qanuni sənədi, sübutu var idisə, nəyə görə həmin bulağı səhəri günü o mənim üçün, məni məhkəməyə versin deyə himayədarlıq edən
Vüqar Zeynalov nəyə görə gəldi tikintisini dayandırdı? Yenə də deyirəm, mən Sabahı rayon icra hakimiyyətinin qarşısına bu tələbi qoyuram. Çıxarsın üzə görək, həmin o qanunsuz tikilini veribmi məhkəməyə? Sökülməsi üçün məhkəməyə müraciət edibmi? Bax, bunların hamısını gələn dəfə də tələb kimi qoyacağım və son ana qədər mən çalışacağım, vuruşacağım ki, bu 30 ildə qazi adından, şəhid adından, şəhid ailəsi adından istifadə edən bu şeylər, miflər dağılsın hamısı. Daha bəsdir ki, belə insanlar gəlirlər şəhid adından istifadə edirlər, gəlirlər qazi adından istifadə edirlər. Nə bilim, mənim bacım oğlu qazidir, mənim qardaşım oğlu qazidir. Bunun sənə nə dəxli? Sənə nə dəxli? Sən şəhidin adını uca tutmaq istəyirsən, sən yenə də deyirəm. Apar evimin qarşısında tik bulağı. Apar bulağı bir susuz kənddə tik. Apar bulağı, bulağın pulunu, ora ən aşağısı bir 5.000, 10.000 pul xərclənir. Həmin pulu aparsan, ver, bir şəhid ailəsinə ev tikdir. Bir şəhid ailəsinin övladını oxud, bir qaziyə yardım elə protezini almaq üçün. Bu, yəni, nə ağıldır, nə məntiqdir. Bunu ancaq bağça uşaqlarını allada bilərlər belə nağıllarla.